27-9 2020-ci il tarixində başlayan 2-ci Qarabağ müharibəsində işğalda olmuş bütün torpaqlarımız işğaldan azad oldu. Və bu işğaldan azad olmuş torpaqlarımız bir çox igid qazilərimiz, bir çox igid şəhidlərimizin qanı bahasına alınmışdır. Bu igid şəhidlərimizin biri də Elvindir. Elvin həmişə gülər üzlü, sirli təbəssümlü, məsum baxışları ilə tanınırdı. 15 sentyabr 2006-cı il. Bakı şəhəri Şəhid İlqar Məmmədov adına 298 nömrəli tam orta məktəb. Birinci gün. Müəllimlər, valideynlər, qonaqlar, yuxarı sinif şagirdləri birincilərin ətrafında cəm olublar. Hər kəs bu məsumiyyət və şirinlik yağan varlıqları müşahidə edir. Qucaqlarındakı gül buketi, çiyinlərindəki məktəbli çantasının içində itib batan bu şirinlər ətrafa sevin, sevgi, təbəssüm yayırlar. Onların içində ağ köynəkli, kəpənək qarışıqlı, qaraca gözləri işim-işim ışıldayan biri var. Qara gözlü Elvin. Bizim qara gözlü, məsum baxışlı, sirli təbəssümlü Elvinimiz. Bu uşaqlıq siması heç dəyişmədi. Məktəbli də oldu, məzun da oldu, tələbə də oldu, əsgər də oldu, döyüşçü də oldu, şəhid də oldu. Yenə məsum, yenə sakit, yenə sirli. Elvin Füzuli Qubadlı istiqamətinə gedən döyüşlərə atıldı və şəhid oldu. Elvinin müqəddəs ruhu dolaşır azad edilmiş vətənin səmalarında. Allah rəhmət eləsin, yeri cənnət olsun.